Dəvə qızı olaraq bilinən Ella Harper 1877-ci ildə ABŞ-da dünyaya gəlmişdir. Ella Harper digər uşaqlara görə doğuşdan dizlərin arxaya bükülməsi ilə dünyaya göz açmışdır. Həddindən artıq qatlanan dizləri ilə birlikdə əllərinin və ayaqlarını yerə basaraq yeriyə bilməsi səbəbi ilə onu dəvə qızı olaraq da adlandırırdılar. Ella Harper 1886-cı ildə Nickel Plate adlı bir sirkdə çalışmağa başladı. İnsanların önünə dəvə ilə çıxar, onunla bərabər yeriyər və sirkdəki insanları əyləndirərdi. Sirkdəki işi ona həftəlik 200 dollar qazandırırdı. Ella Harper 1905-ci ildə Robert Savelli ilə xoşbəxt yuva qurdu. Onun həyatı boyu heç uşağı olmadı. Ella Harper 1921-ci ildə 51 yaşında gözlərini həyata yumdu. Bu tipli videolar üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Görüşünə dək.